Son günlər bu başprokurorluğun xəbərdarlıqları var. Nə ilə bağlıdır Zərməli? Deyəsən, Bakıdakı o istiliyi bizim bəzi məmurlara çox pis təsir edib, Zahar bəy. Mən bunu çəkinmədən deyirəm. Və mən bunu açığın deyim ki, biraz ironiya ilə deyirəm. Bəzi məmurlar, general olmaq istəyənlər və yaxud da generallar öz işi düzgün qura bilməməyinin günahını bəzi mətbuat işçilərində görmək istəyirlər. Və çox təəssüflər olsun ki, yəni bu işdə bəziləri belə deyil, aktivliyi göstərirlər. Halbuki biz Müdafiə Nazirliyinin mərkəzi aparatında çalışanda, bizim UAZ maşını olanda biz sevinirdik ki, belə deyil də, biz hansısa bir hərəkəti, hansısa işi görə bilərik. Şükürlər olsun, Azərbaycan dövləti bu günləri ən müasir Santa Fe-lər, nə bilim, digər bahalı maşınlar alıb Müdafiə Nazirliyi üçün və yaxud da ki, hərbi hissələr üçün. İş görmək əvəzinə jurnalisti günahlandırmağa nə var ki? Açıq deyirəm, mən hələlik biz Müdafiə Nazirliyinin müvafiq şəxslərinə bəzi fikirlərimizi çatdırmışıq, cavab gözləyirik. Gələn həftələrdən bu, mən Üzeyir Cəfərov olaraq hər şeyi adı ilə deyəcəm. Siz deyirsiniz ki, işləmək lazımdır, qardaşım. Sən mülki işçi deyilsən, sən 24 saat kompüterin yanında olmalısın. Səni 24 saat sosial şəbəkələrdə dezinformasiyaların qabağını almalısan, əgər yalan məlumat varsa, o yalan məlumatın qabağını almalısan. Sən məlumatı gedirsən, evində yatırsan və ya da yaydır, bilmirəm ki, haradasa dincəlirsən, səhər sən xidmət yerinə gəlirsən, axşam da aləm qarışır, deyir, hələ ağzına gələni yazır. Belə olmur axı, Zahar bəy. 21-ci əsr bu sosial media əsridir, yəni sosial şəbəkələr dövrüdür. İşivi düzgün qur, sonra da kiməsə irad bildirmə. İndi siz deyirsiniz başprokurorluq. Siz inansınız ki, başprokurorluğu da bula çox çətin bir vəziyyətə qoyublar. Özləri nə istəyirlər, özləri də bilmirlər. Belə işləmək olmaz, açıq deməkdir. Nə istəyirlər ki? Nə istəyirlər? Bəli. Ümumiyyətlə heç danışmayaq. Ümumiyyətlə danışmayaq. Niyə? Yəqin belə istəyirlər də. Çox maraqlı da. Yox, çox maraqlı bilsiniz də, Zahar bəy. Mən açıq deyirəm. Mən buradan üzümü tuturam o müvafiq şəxslərə, demək istəyirəm ki, işləməyəcəksiniz. Biz sizi məcbur eləyəcəyik, işlədəcəyik. İşlədə, yəni siz işləmirsiniz. Əslində qalsın, indi sizi Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri salıb əməkçilər siyasına, siz xidmət eləyirsiniz. Biz məcbur eləyəcəyik, xidmət eləyəcəyik. Elə şey olar, Zahar bəy. Mətbuat erməni dezinformasiyanı yayır, sosial şəbəkələr bunu tirajlayır. Yalandan yazırlar, generalı öldürdülər, generalı yaraladılar, generalı partlatdılar, kimsə yazır. Bunlar səhər oyanırlar, vah, bunu axşam tutaq ki, X filan şey yazır. Var vaxtında Müdafiə Nazirliyinin rəsmi səhifəsi var, Facebook səhifəsi var. Qardaş götür, orada yaz, yalandır, qutarsın, geçsin. Biz də istinad edirik, əvvəla heç nə yazmamışıq, heç nə deməmişik. Bilirsiniz necədir, Zahar bəy? Adam son günlər elə şeylər eşidir, adam dəhşidə gəlir. Həqiqətən də bu, xüsusi olaraq son vaxtlar çox belə maraqlı hadisələr baş verir. Zahar bəy, ölkə adına utanc deyə başa düşürsün. Ölkə adına bu, bunlar bilirsiniz necə, Strauss vəziyyətindədirlər. Bu məsələ ölkə ilə yekunlaşmır. Çıxardırlar müzakirəyə ki, Azərbaycanda nə bilim, sözə görə filan şey, nə bilim, filan şeyə görə filan şey, başa düşürsünüz. Mən hər şeyi açıqlamıram da, özü şükür Allah neçə... İndi Zeynəl, belə bir şey var da, Azərbaycan hələ də müharibə bitməyib, biz yenə də müharibə şəraitləyik. İndi o məsələyə də toxunacaq, Zahar bəy. Əslində qalsa, mən yenə də deyirəm ki, bəzi dostlarımız sosial şəbəkədə özünü çox pis aparırlar. Bilirsiniz necə pis? Nə oldu, biz 44 günlük savaşda deyirdik, ordumuzun yanındayıq. Qarış deyirdi ki, rəsmi məlumatdan kənar heç bir məlumat yazılmaz. Düzdür, Zahar bəy. Sən durub hansısa bir vəzifəli şəxsin, hansısa bir, nə bilim, faciədə həyatını itirməsi və yaxud da hər hansı bir faciədə olması xəbərini yayanda istərsən əz insanlarda bir ajataj yaranır. Elə deyil, Zahar bəy. Bu lazımdır bizə. Şu olay işlərimiz rəvan gedir, öz qaydası ilə gedir. Amma, sən yatırsansa, deməli nə, şərait yaradırsan da dezinformasiya. Düzdür, Zahar bəy. Onun əlisi də yazacaq, vəlisi də yazacaq, üzr istəyirəm, hamıdan üzr istəyirəm, dəlisi də yazacaq, ağzına gələn yazacaq. Və kimə də necə sərf edir, elə də istifadə eləyəcək. Elə deyir, Zahar bəy. Ona qədər onun olmaması üçün son vaxtla bilirsin necədir, biraz arxayınçılıq yaranıb. Vəzifədə oturublar, indi yenə yazacaqları, hələ də yazırlar ki, gör, mən
hansısa bir vəzifədə irəli getmək üçün bütün bu çıxışlarımı eləyirəm. Nevzə lazımdır ki. Mən ehtiyatda olan 2004-cü ildən ehtiyatda, 2020-ci ildə də müharibə dövründə mənə etimad göstərdi, gedib öz vəzifə borcumu yerinə yetirib, yenə də qayıtmışam, bu günləri sərbəst bir adamam. Danışmışam, danışıram və nə qədər Allah ömür verəcək, danışacağım. Heç kim də mənə bu, Allahın bu sözünü ala bilməz və yaxud da ki, mənə heç kim də nəyisi göstərə bilməz. Və mən, bilirsin, ən dəhşətli bilirsin necədir, Zahur bəy? Mən ölkənin diplomlu, hərbi, siyasi, jurnalist, zabit kadrıyam. Bu, peşəkaram, əmən. Mən bilirəm nəyi hərbi sirdi, nəyi demək olar, nəyi demək olmaz. Dünənə kimi özür istəyirəm, hansısa bir mədəniyyət sahəsində çalışan bir adam gəlib oturub indi kiminsə sahəsində, bu mənə gəlib deyir ki, sən tutaq ki, filan məsələni yazmamalıyın. Nədir o mədəniyyət sahəsində çalışan? Mən misal kimi dedim, Zahur bəy, misal kimi dedim. Amma həqiqətdə də elədir. Yəni, Müdafiə Nazirliyində. Təkcə Müdafiə Nazirliyində yekunlaşmır orada. Lab administrasiyasında da var, Nazirlər Kabinetində də var, nazirliklərdə də var. Çevik işləmək lazımdır. Hər bütün şərait var.